Bərdədə borclu vergi ödəyicilərinin əmlakının siyahıya alınması ilə bağlı tədbirlər görülüb. Ətraflı növbəti sujetdə. İmkan tam vergi cəmdirovu bilirsiniz ki, sizin vergi borcunuz var, dövlət büdcəsində ödənilməkdədir. Bir nə qədər həmin borcu ödənilməsi təmin olunur. 11 saylı ərazi vergiləri departamentinin qərarı var, əmlakın siyahıya alınmasına əlaqədar bu ünvanda. Bu adik sizə məxsus eləmək. Bu obyektdə bugün bu qərar əsasında əmlakın siyahıya alınması prosesi həyata keçirilir. Xahiş edirəm qərarla tanış olun. Burada bizim xidməti vəsiqələrimizdir. Xoş gəlmişsiniz. 11 saylı ərazi vergilər departamentinin vergi borcları şöbəsinin əməkdaşları Bərdədə borclu olan vergi ödəyicilərinin əmlakının siyahıya alınması tədbirlərini həyata keçirdi. Bərdə şəhərin Nizam küçəsində yerləşən Tanrıverdi Cahangirovlu İbişova məxsus pərakəndə ticarət mağazasında vergi ödəyicisinin borcunu təmin edəcək həcmdə əmlakı siyahıya alındı. Ona borcun bir ay müddətində ödənilmədiyi təqdirdə siyahıya alınmış əmlakın açıq hərracdə satılması barədə məhkəmədə iddia qaldırılacağına dair xəbərdarlıq edildi. Vergi ödəyicisi olan İbrahim Tanrıverdi obyektində əmlakın siyahıya alınması prosesi həyata keçirdik. Müşahidəçilərin iştirakilə əmlak siyahıya alındı, niyyətləndi, vergi ödəyicisinin özünə təhvil verildi, bütün qanun verdiyi tərəflər izah edildi. Artıq vergi ödəyicisi də özü əmlakı maddi məhsul saxlamağını təhvil götürdü. Siyahıya alınma prosesini bu başa çatdırdı. Tanrıverdi İbişov borcu hissə hissə ödəyəcəyini bildirdi. Mən bu əraziyəm, əmlakımın belə sadrə olmağına mən etirazım yoxdur. Yəni hissə hissə də çarşıb verir. Qeyd edək ki, 11 saylı ərazi vergilər departamenti bu cür tədbirləri davam etdirəcək. Elçin Baxşalızadə, Elnar İbrahimova, Eşqin Əhmədov, Bərdə.